məşhur bilinən Mirac və İsra hadisəsi hamımıza məlumdur. O zaman ki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hələ Məkkə dönəmində olarkən bir gecənin içərisində Məkkədən Məscid-ül Aqsaya, yəni indiki Fələstinə və oradan da bir gecənin içində Rəbbinin huzuruna qalxır. Buraq adlı bir minik vasitəsilə. Və həmin gecədə də öz evinə qayıdır. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bunu Məkkəli müşriklərə bu xəbəri verərkən, yəni bu hadisə baş verib bitdikdən sonra deyir və Məkkəli müşriklər bu xəbəri eşidəndən sonra əslində sevinirlər. Nə üçün sevinirlər? Çünki onlar deyirlər ki, əlimizdə böyük bir fürsət keçdi. Peyğəmbəri Muhammədi yalançı çıxarmaq üçün. Və elə olur ki, Məkkəli müşriklər gəlir bu xəbəri Əbu Bakra da deyirlər və deyirlər ki, xəbərin varmı dostum, özündən nə uydurub, nə əfsanə danışır. Və Əbu Bakr radiyallahu anh soruşur ki, nə deyir? Və bu hadisəni danışdıqları zaman Əbu Bakr radiyallahu anh deyir ki, bunu Məhəmməd mi demişdir? Deyirlər ki, bəli, sənin iddia etdiyin Peyğəmbər dostun demişdir. Və Əbu Bakr radiyallahu anh deyir ki, əgər bunu o demişdirsə, doğru demişdir. Çünki mən bundan da böyük olana iman gətirmişəm. Sübhanallah. Baxın, yəni heç bir sual, əlavə sual olmadan Əbu Bakr radiyallahu anh bu xəbəri təsdiqləyir. Əmənnə və saddaqna. İman gətirdik və təsdiq etdik.